Kimse geldi size müəyyən bir məbləğ təklif elədi ki, bu Barcelona klubuna imtina eləməsini, sevməməsini, keçməsini Real tərəfə. Pula baxıram əslində. 5 milyon pul sizə versələr, Ronaldo Messi dəyişməlisiniz, hə ya yox? Yox, dəyişməlisiniz. 15 milyon. Biraz qalxın. 25 milyon. 30 milyona hədəşərdim, çünki para daha çox önəmli. Baxır pulun miqdarına, çünki nə PSG-dən mənə xeyir gəlir, nə də ki məndən PSG-yə xeyir gəlir. 5 milyona Qalatasaray Fənərə dəyişir. Heç bir pula dəyişmərəm. Dedilər ki, Real Madrid-i seçməlisən, Barcelona-ya dəyişməlisən. Ne necəyəm? Yox. Pul versələr 5 milyon manat, desələr ki, Messi-nin yox Ronaldo fanatı olursan, Messi-dən əl çəkirsən, nə deyərdiniz ona? Yenə də Messi. 10 milyon. Yenə də Messi. 20 milyon. Messi. Təşəkkür. Bir ərəb şeyxə gəldi, dedi ki, 5 milyon verim, Manchester United-i sizə dəyişməz. Biraz qəlif sual olur. Amma yəqin ki, yox. Keçirsən Real Madrid tərəfə. 5 milyon da veririk. Razılaşardın yoxsa yox? Yox, heç vaxt. Realdan zəhləm gəlir. 10 milyona baxaram, amma belə yox yəni. Yenə də belə nəyəsə göz satılmaz. 5 milyon. 10 milyon. Yox. Samir 20 milyon. Samir 30 milyon. Yox. Ən sevdiyin komanda olan Neftçini 5 milyon manat versələr, Qarabağa dəyişərdin? Yox. Heç vaxt.